Ermənistanın baş naziri Nikol Paşinyanın 20 iyul tarixində hökumətin iclası zamanı çıxışında Laçın yolu ilə bağlı son 8 ay ərzində təkrarladıqları iddianı bir daha xüsusi vurğulaması Ermənistan tərəfinin bu məsələdən siyasi məqsədləri üçün istifadə etməklə son zamanlar irəliləməkdə olan sülh müqaviləsi danışıqlarına maneçilik törətmək niyyətini nümayiş etdirir. Vətən müharibəsindən sonra Laçın yolunda Ermənistan tərəfindən aparılan qeyri-qanuni fəaliyyət çubut olunaraq bu fəaliyyətin dayandırılmasına Azərbaycan tərəfindən çağırışlar edildiyi hər kəsə məlumdur. Bu fəaliyyətə məhəl qoyulmaması nəticəsində Azərbaycan tərəfi beynəlxalq hüququn norma və prinsipləri, eləcə də Azərbaycan qanunvericiliyi çərçivəsində Laçın sərhəd buraxılış məntəqəsini yaradaraq son bir neçə ay ərzində həm yüklərin həm də Ermənistan sakinlərinin şəffaflıq və tənzimlənən qaydada keçilməni təmin edib. Bu xüsusda məntəqənin mövcudluğunun yolun bağlanması kimi təqdim edilməsi tamamilə yanlış yanaşmadır. Hətta Beynəlxalq Ədalət Məhkəməsi 6 iyul tarixli qərarı ilə Ermənistan tərəfinin məntəqənin aradan qaldırılması ilə bağlı müraciətini yekdilliklə raddedərək bu iddianın əsasız olduğunu təsdiq etdiyi məlumdur. Ermənistan tərəfinin 15 iyun tarixində məntəqəni ataşa tutması Azərbaycan sərhədcisini yaralaması, qaçaqmalçılıq cəhdləri etməsi Ermənistanın son 30 ildə Azərbaycan ərazilərinə qarşı təcavüzü və qeyri-qanuni fəaliyyəti davam etdirmək niyyətini göstərib. Bununla hələ ki məntəqəsinin labidliyi bir daha təsdiqləndi. Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişelin Azərbaycan tərəfindən təklif olunan Ağdamxankənd yolu yolunun yüklərin daşınması üçün vacib olduğu fikrinə məhəl qoymayan Ermənistan tərəfinin Hərbiçlə bu yolla imtina etməsi bölgədə gərgin humanitar vəziyyət iddiasının əsaslısız olduğunu və Ermənistanın Azərbaycanın ərazilərinə qeyri-qanuni fəaliyyəti davam etdirmək niyyətini sübut edir. Azərbaycanın bölgədə etnik təmizləməyə həyata keçirmək istiqamətində addımlar atdığı barədə Ermənistan tərəfinin iddiası olduqca yanlış və təhlükəlidir. Azərbaycanlılara qarşı kütləvi qırğınlar və deportasiyalar həyata keçirən Ermənistandan fərqli olaraq Azərbaycan heç vaxt erməni sakinlərinə qarşı etnik təmizləmə siyasətə həyatı keçirməyib. Qarabağ Azərbaycan ərazisi kimi tanınmayan Ermənistan baş naziri erməni sakinlərinin azərbaycanlılarla inteqrasiyasını təşviq etmək əvəzinə dialoqun hansı formada həyata keçirilməsinə dair şərtlər irəli sürməsi Azərbaycanın suverenliyi və ərazi bütövlüyünə qarşı addım kimi qiymətləndirilir və qəbul edilməzdir. Azərbaycan Ermənistanın sərhədləri hansı çərçivədə limitasiya etməsindən asılı olmayaraq Ermənistanın Erməni silahlı qüvvələri tam olaraq Azərbaycan ərazisindən çıxarılma götəliyini yerinə yetirməməsi, əraziyə maliyyə dəstəyini davam etdirməsi və ərazi dialoqunu müxtəlif məktublarda, bəyanatlarda və çıxışlarda vurğulaması şəraitində prosesin uğursuzluğa düşərlə olmasına çalışdığı hər kəsə aydındır və bu istiqamətdə manipulyasiyalar əsasızdır. Azərbaycan tərəfi yuxarıda qeyd edilən istiqamətlər üzrə Ermənistan ilə sülh prosesinin təşəbbüskarı kimi bölgədə sülh, sabitlik və təhlükəsizliyin bərqərar olmasında maraqlıdır və danışıqlar prosesində fəal tərəfdir. Ermənistan tərəfi sülhlə maraqlıdırsa, sülh prosesinə maneçilik törədən səylərdən əl çəkməlidir.